Göyçay rayonunda bir nəfərin ölümü ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Hadisə Göyçay Bərgişad avtomobil yolunun Kürdəmiş kəndi ərazisindən keçən hissəsində qeydə alınıb. 2 minik maşını toqquşub və sürücülərdən biri rayonun Məlikkənd kənd sakini Abbas Əliyev hadisə yerində dünyasını dəyişib. Digər avtomobilin sürücüsü isə müxtəlif dərəcəli bədən xəsarətləri ilə Göyçay rayon mərkəzi xəstəxanasına çatdırılıb. Hazırda onun vəziyyəti ağır olaraq qalır. Faktla bağlı Göyçay rayon polis şöbəsində araşdırma aparılır.